العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحابته أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد. Möhtərəm qardaşlarım, mən öncə özümə, sonra isə sizə Allah Taala'dan haqq təqvasına qorxmağı nəsihət edirəm. Çünki bu haqq təqvası bizdən də xeyirli nəsillərin bir-birlərinə ötürdüyü əmanət idi. Yəni təqva, müttəqi, necə ki Allah Taala kitabında buyurur ki, həqiqətən Allah müttəqiləri sevir. Və Allahın da sevgisini qazanmaq üçün müttəqi olmaq lazımdır. Və müttəqi yəni Allahdan qorxan, gizlində və aşkarda qorxmaq. Təkcə aşkarda yox. Çünki aşkarda Ömər ibn Xattab kimi olmaq rahatdır. Amma gizlində Ömər ibn Xattabın işçisi kimi olmaq belə çətindir. Radiyallahu anh. Və bütün sahabələr, təkcə Ömər ibn Xattab yox təbii ki. Və onun əksi münafiqlər idi. Necə ki onlar da aşkarda Allahdan qorxurdular, amma gizlində isə yox. Ona görə sübh namazlarını gəlmirdilər. Sübh namazlarını məscidə gəlmirdilər. Çünki o vaxt işıq yox idi. İşıq olmadığına görə gəlmirdilər. Zaten məqsəd nə idi? Münafiqlər, riya əhli yəni. Məqsəd nə idi? Göstərmək ki, biz iman gətirmişik. Yəni qəlblərində olmayan şeyi zahirən göstərirdilər. Və hər bir dövrdə günahlar fərqlənib. Məsələn, əvvəlki münafiqlərin indiki münafiqlər eyni deyil. İndi lap pisdir. Əvvəl Allaha şərik qoşanlar indikilər eyni deyil. İndikilər lap pisdir. Və ona görə hətta əvvəlki iman gətirənlərin, indiki iman gətirənlərin, hətta əvvəlki iman gətirənlərdən bəzi sahabələr istisna olmaq şərtindən hətta üstünlükləri var. Allah Resulü qardaşım deyib bizə. Yəni görünür ki, hər bir vaxtda insanlar dəyişib. Həm günahlarda, həm də ibadətlərdə. Biz Muhammed sallallahu əleyhi və səlləm görməmişik. Və ona iman gətirmişik. Və onun dediyi hər bir sözü təsdiq etmişik. Və edirik də. Və Allahdan istəyirəm ki, sona qədər belə olsun. Və nə ki nazil olubsa, Allahdan nazil olub. Və o havadan, yəni nəfsindən heç nə danışmayıb. Və necə ki Allah Taala öz peyğəmbərinə, Rasuluna onun danışdıqlarının haqq olmasını bəyan etmək üçün Allah Taala buyurur ki, əgər o, yəni Muhammed sallallahu əleyhi və səlləm hansısa bir şeyə səhv danışsaydı, yəni əmanətə xəyanət etsəydi və yaxud da öz nəfsinə qapansaydı, biz onun şah damarından tutardıq. Şah damarından top öldürərdik. Və diqqət yetir, əmanət ağırdır, əmanətə xəyanətin cəzası da ağır oldu. Allah Taala demədi adi bir ölüm. Allah Taala demədi adi bir şah damarının bədənindən qopardılıb çıxarılması əzabdır. Amma Muhammed sallallahu əleyhi və səlləm şah damarı bədənindən qoparılmadan dünyasını dəyişib. Yəni xəyanət eləmədi. Və həmin o peyğəmbər Muhammed sallallahu əleyhi və səlləm və onu görmədiyi iman gətirənlərə dedi qardaşlarım və bizim üçün darıxdığını deyib. Və Allah dedi ki, mən Allah üçün darıxıram. Yəni qardaşlarım üçün, məni görmədiyi iman gətirənlər üçün. Və bu da şərəfdir. Və müsəlman üçün təbii ki, hər bir xeyir şərəfdir. Hətta kiçik bir misvakdır belə. Sənin misvak vurmağın şərəfdir. Sənin kiçik ibadətlər eləməyin, hətta ayaqqabını sağdan geyinməyin bir şərəfdir sənin üçün. Çünki o həmən ibadətlər feili baxımından təbii ki, kiçikdir. Yəni yüngüldür. Fəzilət baxımından yox. Həmən 5 vaxt namazı əmr eləyən Allah, Ramazan orucunu əmr eləyən Allah, həcci əmr eləyən Allah da o kiçik ibadətləri əmr eləyən həmçinin. Əmir, qadağa eyni yerdən gəlir. Feili baxımından kiçik olsa da, o da hətta şərəfdir. Və ona görə də indiki müsəlman qardaşlarımız, müsəlmanlar, iman gətirənlər hansısa bir şeylə qəlblərinə şübhə düşməsin ki, onlar sahabə idi. Hə, biz kimi, onlar Allah Resulunu görmüşdülər və s. və s. Yəni şeytan hərdən insanı əziyyətə salır, alçaldır. Onu zəif göstərməyə çalışır. Amma biz zəif deyilik. Allah bizi güclü yaradıb. Və ondan da əlavə olaraq Peyğəmbər sallallahu əleyhi və səlləm bizə müjdələr verib. Və bizə qardaşım deyib. Və ondan əlavə olaraq da bizim etdiyimiz nə qədər ibadətləri var ki, üstündür. Allah Resulü iman gətirəni, imanında sabit qalanı nəyə bənzədir? Əlində közü tutana bənzədir. Əldə közü tutmaq rahat şeydir, yoxsa yüngül? Amma bu gün biz onu bacarırıq. Yəni bu o deməkdir ki, bizim də qədir qiymətimiz var. İxlaslı olsaq təbii ki. Ona görə kimsə deməsin ki, o sahabə, o Əbu Bəkr idi. O Ali ibn Əbi Talib idi. O Abdullah bin Abbas idi. O Həmzə idi. Və sair sahabələr. Allah onların hamısından razı olsun. Allah bizi onların yediləsin. Bizim də fəzilətimiz var. Bizim də üstünlüyümüz var. Və gör Allah Resulü Muhammed sallallahu əleyhi və səlləm onlara demədiyi xeyirlər bizə deyib. Təbii ki, onlar bizdən xeyirlidir. Onlar bizim üçün ibrətdir. Amma biz də xeyirliyik. İxlaslı olsaq, Allahdan qorxsaq. Allah qorxusu hansı idi? Gizlində və aşkarda olan qorxu. Təkcə aşkarda olan qorxu yox. Ona görə də müsəlman gərək Rəbbi haqqında pis zəndə olmasın. Allah Teala heç kimə zərər istəməyib. Hətta Allah Subhanahu va Taala iblisə belə möhlət verib. Hətta iblisə, hətta düşmənə, Rəbbinə açıq-aşkar nankör olana. Əgər iblisə möhlət veribsə, etdiyi xətanın müqabilində onu o an cəzalandırmadısa, yəni Allah Teala onu ibadət eləyənləri verdiyi möhlət bəs nədir? Bu üstünlükdür, bir şərəfdir. Və bunu da Allah Teala bizə bu gün verib. Allah Teala bizi Ramazanı çatdırıb. Oruç tuturuq, ailəmiz oruç tutur. Və insanları Allahın dininə, oruç tutmağa dəvət edirik. Yəni yaxşılığa əmr edirik. Və həmçinin də Ramazan vaxtı yeyənləri görəndə çəkindiririk, pislikdən çəkindiririk. Çünki Ramazanda xəstə olmadan gül satan yemək pislikdir, haramdır. Bütün vaxtlar yedik isti. Amma Ramazan istisna. Bəli, bizim etdiyimiz yeməyi tərk eləməyimiz və yaxud hansı şeyləri tərk eləməyimiz Allahın ona ehtiyacı yoxdur. Bizim sadəcə olaraq ehtiyacımız var. Necə ki, sahabələrin ehtiyacı var idi. Məgər onlar Muhammed sallallahu əleyhi və səlləm olan ehtiyaclarından dolayı hər hansısa bir qanlar alırdılar. Əksinə itirirdilər. Ömür əldən gedirdi. Mal-mülk əldən gedirdi. Sağlamlıq əldən gedirdi. Hətta o yerə qədər acından ölürdülər. Necə ki, sahabələrin bəziləri deyərdi ki, elə bir dövrə, elə bir zamana gəldik, çatdıq ki, o ağac qabığı yeyirdik. Xurma ağacı, xurmanın qabığı ilə ağacın qabığı ilə, başqa ağacın qabıqları eyni deyil. Onun qabığı yeməkdən dodağımızda ət qalmamışdı. Hamısını apardı. Amma Allah üçün oldu. Yəni görürsən, ora çatmaq üçün boşu-boşuna olma, yatıb yuxuda onu görmədilər. Yatdılar yuxuda, səhər oyandı, Ali ibn Əbi Talib oldu. Yox, elə şey yoxdur. Olmadı. Onların bizdən üstün olmağının səbəbləri var. O elə belə olmadı. O da rahat deyildi. Amma bu gün də rahatlıq yoxdur. Amma bugünkü gün olan əziyyətin də şərəfi var. Əlin içində o tutmaq. Çətindir, fitnələr çoxdur. Hadi oruç tutanda görürsən. Sən oruç tutursan və qorxursan ki, səndən bu ibadət qəbul olmaz. Və qorxursan ki, sən Rəbbi üçün heç eləməmsən. Və qorxursan ki, sən nə eləmisən ki? Narahatsan. Amma kimsə sənin yanında rahat yeyir, içir və deyir ki, mən sənin üstünəm. Görsən ağır gəlir. Nəfs ağır gəlir. Hansı nəfs ağır gəlir? Allahdan qorxan nəfs ağır gəlir. Sən Allahdan qorxduğuna görə sənə ağır gəlir. Çünki sən əlbin içində közü saxlamağa çalışırsan. Amma hələ bu gün müvəffəq olmusan. Bu gün bacarırsan. Ona görə Allah Taala'dan istəmək lazımdır. Allah Taala'dan istəmək lazımdır ki, sabitlik. Və Allah Taala'dan sabitlik təkcə dua ilə istəmək lazım deyil. Dua birincidir, ilkdir. Və onun amilləri var. İnsanı sabit saxlamaq üçün lazım olan amillər var. O da cəmaatdır. Xeyirli cəmaat. Bir-birlərinə haqqı nəsihət eləyən və bir-birlərini pislikdən çəkindirən cəmaat. Sənin yanında hər hansısa bir qardaşın oruç tutmasa, bilsən ki, oruç tutmur. Nə deyərsən? Çəkindirərsən, yeməyini yediyinə görə çəkindirəcəksən və yaxşılığı əmr edib deyəcəksən ki, oruç tut. Amma elə insanlar var ki, əksinə, oruç tutanlara deyəcəklər ki, niyə lazımdır ki, cavan uşaqsan? Hətta elləri var, hələ bilmirlər ki, Ramazandır. Ona görə bax, görürsən, əlində köz var. Yəni, o köz sənin dinindir. Onu yerə atdınsa, köz yenə közdür. Amma sənin əlin uduzdur. Uduzmaq olmaz. Allah bizə bu şərəfi verib. Və bu şərəf də bizə kifayət eləyir. Başqa heç nəyə ehtiyac yoxdur. Zaten Allah üçün olan qardaşlıqda, Allah üçün olan mehribansılıqda, Allah üçün olan toplanmaqda başqa heç bir şey maraq ola bilməz. Yalnızca və yalnızca Allaha və Rasuluna itaətdən başqa. Nə orada hansısa bir sağlamlıq, nə orada hər hansısa bir imkan, nə adsan, nə boy buxun, heç bir şey. Hətta şikəstlər var. Şikəst adamlar var ki, hətta. Nə qədər sağlamlardan xeyirlidirlər. O şikəstin əlində köz var. O şikəst olsa da közü əlində saxlayıb. Amma nə qədər sağlamlar var ki, közü çoxdan atıblar. Nə qədər ibadət eləyənlər var ki, oruç tutmurlar. Bəli. Hətta özü etiraf edir. Yox, mən tutmaq istəmirəm. Subhanallah inanın. O bədbəxt başa düşmür. O xəstələnib. Onun qəlbinin şəfaya ehtiyacı var. O közü atdı. Onun közü yerə düşüb. Onun dini düşüb artıq yerə. Yerə düşsə də köz yenə közdür. Amma bax qədir qiymətinə. Hələ sən özün özünü qınayırsan naqisliklə. Sən naqis onu naqis görürsən. Gör Rəbbi qatında nədir? Ona görə Allah Taala'nın verdiyi nemətlər var. Onlar hərdən gedir. Aparır gedir. Və onları itirmək olmaz. Çünki sələflər deyirlər ki, ən böyük xüsran, ən böyük dərd, ən böyük uduzmaq, məğlubiyyət odur ki, səndən sonra gələnlər sənin dində ötüb keçirlər. Yəni xeyirlə ötüb keçirlər. Subhanallah alım. Fərz elə ki, səndən əvvəl ibadətə başlayanlar bu günlərim orada yoxdular. Bu artıq xüsusən lap pisidir. Onu yetirmək olmaz. Və əldə olan şeylər ola bilər azdır. Sahabələr nisbətdə, tabinlər nisbətdə ibadətlərimiz azdır, bəli. Amma az olan şeyləri qorumaq lazımdır. Və az olan şeyləri qorumaq üçün dinimiz bizi öyrədib, təqvalı olmaq lazımdır. Və təqvalı olmaq üçün insan gərək artıra, elmini artıra, ibadətlərini artıra, cəmaatın içində çox ola. Allahın evlərinə gedə gələ və Allahın evlərinə gedib gəlməyin də düzgün gedə gələ. Necə Allahın evinə gedib gəlmək lazımdır? Səsküylə, qışqıra-qışqıra. Necə? Allah Taala axı bizi öyrətdi öz evinə necə girmək lazımdırsa. Siz ora yalnız Allahdan qorxaraq girməliydiniz. Öz evə kimisə girəndə qayda qanun qoyursan. Hətta doğma qardaşına qayda qanun qoyursan. Sənin doğma qardaşın sənin həyat yoldaşın üçün haramdır. Sənin doğma qardaşın sənin həyat yoldaşına haramdır. Ona görə sən qardaşına qayda qanun qoyursan. Hədə ki bu otaqda otur. Əgər başqa şeyə ehtiyac olsa xəbər elə. Görürsən öz evində qayda qanunun var sənin. Doğma qardaşı var. Başqalarına yox, qan bir, doğma qardaşı var. Sən Allah Taala'nın evinə girəndə necə girmək lazımdır? Axı Allah Taala dedi: siz ora yalnızca qorxaraqdan girməliydiniz. İnsan qorxanda necə olur? İnsan qorxanda yadına ticarət düşür? Vallahi yox. İnsan qorxanda yadına qeybət düşür? Vallahi yox. İnsan qorxanda hansısa lağlağa və sair və sair və sair yadına düşür yoxsa düşmür? Yəni vallahi düşmür. İnsan qorxanda onun yadına qorxduğu şey düşür. Nədən qorxursa yadına düşməlidir. Allah Taala öyrətdi. Dedi məscidə girməyiniz lazımsa. Soruşacaq yoxsa soruşmayacaq. Allah Taala qiyamət günü soruşacaq məscidə girəndə hal yox soruşmayacaq. Çünki nəyi əmr edibsə soruşacaq. Nə əmr olunursa soruşacaq. Nə qadağan olunursa soruşacaq. Bəs cavab? Və görürsən bu təqvaya naqis deyil. İnsanın təqvasını naqisləşdirir. Bəli, təqva var. Allahdan qorxandır. Əgər məscidə girib səs-küy salsa da belə, o demək ki, Allahdan qorxur ki, məscidə gedir. Amma naqisdir. Amma naqisləşdirsə insan naqisləşir. Gərək insan qoymasın. Müsəlman qoymasın ki, o naqisliklər gəlsin. Əgər gəlsə azaldacaq. Xüsusən də zəif bir qövm. Ona görə Allah Taala'dan istəyirəm ki, biz ondan layiqincə qorxanlardan eləsin. Həm gizlində, həm aşkarda, həm qəlbimizdə, həm zahir əməllərimizdə. Çünki təqva əslən qəlbdə olur və sonra zahir əməllərə çıxır. Əgər qəlbdə yoxsa zahirə çıxmır. Allah Taala'dan istəyirəm ki, ölkəmizi qorusun, dövlətimizi qorusun, ordumuzu qorusun və kimlər ki bizə xeyir istəyirlərsə, onların istədiyi xeyrin 10 qatını onlara artıq versin. Və kimlər ki zərər istəyirlərsə, şər istəyirlərsə, zəlillik istəyirlərsə, məğlubiyyət istəyirlərsə, Allah Taala onların istədiklərini özləri musallat eləsin. Allah Taala cəmaatımızı qorusun, qardaşlarımızı qorusun və bizi bu din üzərində ən əzəmətli kəlmə olan La ilahə illallah Muhammed Rasulullah kəlməsinin üzərində sabit saxlasın. Bu kəlmənin üzərində bizim canımızı alsın. Allah Taala bizi bu Ramazana bağışlasın. Ən uzun Allah bilir. Və subhanəkallahumma.